Biz bu günləri Musanı, Nərmanı və yaxud da başqa bir hansısa bir futbolçunu müzakirə eləməklə onsuz da heç də dəyişməyəcək. Yəni biz bu günləri Qarabağın timsalında özünüz hamımız bilirsiniz ki, Qarabağ adı Azərbaycan üçün necə önəmli bir addır da, yəni. Bəli. Və biz bu günləri Musanı və yaxud da nə bilim Nərmanı, digər futbolçuları qoyaq kənara, bu belə deyək də, bu uğurdan həzz almağa çalışaq. Onsuz da nə Musanı, nə Nərmanı, nə başqasını tənqid eləməklə və yaxud da Qarabağa yaraşır, yaraşmır deməklə, demək ki, bu adamlar belə deyək də, o kluba layiqdirlər ki, bu günləri Qarabağ tarix yazır. Yəni, bunun necə futbolçudur, belə, onsuz da ölkədə futbolçu çıxmır. Yəni, biz bunları, belə deyək də, böyük tənqidlərlə, o streslə, türklərin bir sözü var, baskı altına almaqla, onsuz da olmayan futbolçularımızı daha da belə ruhdan salırıq. Yəni, Musa neynədir ki, yəni, belə deyək də, hansı oyunda çıxdı, nəysə, belə deyək də, əksinə olaraq, elə Musa Qurbanlının qolu ilə, Ferenc Varoşda o səfər oyununda vurduğu qolla, biz bu günləri qruplarda çıxış eləyirik. O qol olmasaydı, oyun uzatmalara gedəcəkdi və nə olacağı da bəlli olmayacaqdı. Deməli, adam yararlıdır ki, bugün Qarabağda çıxış eləyir. Razıyam. Yəni, bu qədər tənqid, ay Musa buradan gəldi, nə bilim, qardaş, ehtiyac yox deyə, valla, yenə deyirəm, ölkədə o qədər böyük futbolçu qıtlağı var ki, yəni bu futbolçular bizim üçün çox böyük, önəmli rol kəsb edirlər. Özdə gənc futbolçular da 21-22 yaşları var. Yəni bu günləri bunların, belə deyək də, boynundan bu qədər yük salmaq, bu düzgün şey deyil. Elə hamı tutub Azərbaycanlılar belə oldu. Qardaş, adamlar çıxdılar artıq ilk 24-lüyü demək olar ki, garantiləyiblər. Bundan həzz alaq da biz.